Deməli gəlmişik Bay Area'da indi evlərə baxmağa. Bu birinci yerimizdir. Komentlərdə oxumuşdum bura remont gedir. 2005-də qutaracaq. Ara gələndə gələndə gördük ki, həqiqətən də iş gedir o tərəfdən bu tərəfə. Daha gəlmişiksə baxaq deyirik. Musa da mənim yanımdadır, bizim rəngkarlı dostumuzdur. Gəlib mənə sağ olsun bu günlər yoldaşlıq eləyir maşınla. Gəzdirəcək. Düzdür, xəcalət verirəm, amma deyə heç bir şey olmaz. Problem yoxdur. Burada. Girək içəri. Evi çəkib görsəcəm. 3900, 4100 dolar. İndi baxacaq. Alınmadı baxmaq, çünki iki otaq yox idi, bir otaq idi. Həm də heç ürəyimcə də olmadı, çünki ustalar işləyirdi. Gəldim otel otağına. Çox qəşən otağım var. Təşkil edənlər. Təşkil edənlər sağ olsun. Welcome Royal yazırlar. Bu günlər hava biraz küləy idi. Deməli, bu günləri birinci evimizə baxmağa gəlmişik. Buradır. Bura gedir Palo Alto. Hə? Los Altos. Los Altos, Los Altos. İndi də menecəri tapaq. Girək saat 10-dadır bizim görüşümüz. Biraz köhnə binadır. İçərisi belədir. Amma necə sakitçilikdir. Köhnə də olsa qəşən yerdir. Buradan girişdir. Buradan ayaqqabı qoymaq üçün yerdir. Kuxnasıdır. Bura yemək yeridir. Yemək yeridir, bura balkonudur. Bura... Bir dənə otaqdır. Şikafdır. Bura ikinci hamam tuvalətdir. Bura bir dənə spalnidir. Şikaf buradadır. Divarların rəngləri adam rəyin sıxdı. Burada bir dənə spalnidir. Görüntü yoxdur. İçəri onca biraz qaranlıqdır. Ağaclar çoxdur çöldə. Burada master bedroomun hamam tuvaletidir. Bu da walk-in closetdir. Burada püstür. Yaxşıdır hər şeyi qoymaq üçün. Belə. Biraz qaranlıq yerlərdə ürəyimiz sıxılır. Amma bura ofisi harasa 4000 hesabladı. 4000 dollara depozit istəyir. 1000 dollar depozit, 4000 dollarda aylığı. Musa, gel kardeş, gel. Yani bu, bunların altıyla gidəcək yavaş yavaş. Bu günlər yağış gözlənilmirdi, ama bir dəfə başladı yağış yağmaya. Bura downtown'dır Aytan xanım. Bunlar adətən Aytan xanım için seçirəm ki, o yanlar görməyib. Bura gəlməmişdi biz kəmpə gələndə. Downtown'ı buram buradır. Düz küsənin axına kimi. İndi yağış yağır deyənə çox gəzə bilməyəcək. Bura kosmetika mağazasıdır. Güzel Musa bəy, gedək qardaş. İkinci evimizə gəldik. İndi saat düz 11-də bizim görüşümüz var. Hələ sağ olsun. Menecer zəng vurmuşdu. Southwood'dur bu ikinci kompleksin adı. İki mərtəbəli komplekslərdir. Üç mərtəbəli olan yerlər də var. Bura daha yaxşıdır. Biraz qismən sallalı. Bax, pul şeydir ya. İsitməlidir. İsitməli, buxar. Belə isitməli suyu da var, belə adı da var. Ətraf belədir. Yaşıllıq, qəşəng. Adam ürəyi açılır baxanda. Hə? Bura qəşəndir. Mənə xoşum gəldi. Buranın square footu 980-dir. Qismən balacadır. Qismən, amma renew olunmuşdur. Bəcə 100 kvadrat. Haradasa 100 kvadratdır, hə? 100 kvadratdır. Parking buradır. Giriş buradır. Balkon buradır. Çöldən görünüşü də buradır. Giririk evə. Zaldır. Kuxnası remont olunub. Burada otura yemək yeridir. Balaca da yemək yeri. Şəkilləri daha böyük görsənər deyə.
Kuxunası ama yaxşı təmizdir. O yer okeydir. Kuxunası. Burası belədir. Paltar yanı, qurudanı. Burada ayrıca bir dənə şkafı var. Bir dənə hamam tuvaleti buradadır. Hamam tuvaleti remont olunubu, təmizdir. Ən azından buna girən kimi iyi gəlmirdi evde. Olasında iyi vururdu. Burada ışıq yoxdur. Yoxdur ışıq. Şkafları böyükdür ya bu sabunun. Bunun şkafları genişdir. Ha, əvvəli boşdur yerdir. Bu bir dənə master bedroom da buradadır. Bu 980 square feet'dir. Bunu mən çox detallarına girmişdim. Ha. Bura əslində, burada balaca görsən. İnanırsan, bizim indiki spalmi var, yataq otağı. Of şu buranın özü boyu nədə. Hamam tuvaletsiz. Bu 14-ün 12-yədir bizdə. Balaca nəzər. 14-ün 12-yədir bizdə. Bir dənə şkaf, iki dənə şkaf. Əl üzüyən. Buradakı bir dənə hamam tuvalet. Bunun çöldə storage var idi. Hə, dedim axı, burada deyim, yadına çıxdı. Bunun çöldə storage olmalıdır. Bu storage olmalıdır. Ha, bağlıdır. Ha, bura storage'dir misal. Sizin evdən də bulacaq, deyil mi? Sizin ev əməlli başdı. Sizin ev 1300-də yaxındır. 1300. Ha, bu görürsən. Məsələn, belə, bu qədər, bu evdə bu qədər. İkinci, üçüncü yerimizdir bu inləri Musa ilə gəlmişik. Bu da apartmentlar 2 mərtəbə, 3 mərtəbədir. Mən baxdığım 2 mərtəbədir. Townhouse gedirdi yəqin o da. Ərazisi freeway-ə yaxındır. Musa deyir, yaxşıdır ərazisi. Yaxşıdır? Hə. Obrisi evin qiyməti 3700 idi. Mən videonu çəkəndə yadından çıxdı sizə deyim. 3700. Bunun qiyməti yadından çıxıb, gərək soruşam bunu da. Buranın içidir, hələ içəri girə bilməmişik, gözləyirik. Bura daha maraqlıdır. Hər getdikcə, hər təzə ev daha yaxşılaşmağa doğru gedir. Birinci laf köhnə idi, ikinci biraz təzə idi, üçüncü budur. Dördüncü indi bizim Aytan xanımdan istədiyimiz evdir ki, biz ora köçmək istəyərdik. Çünki şərtləri çox uyğun gəlir. Şərtləri nədir, onu da həmin videonu çəkəndə deyəcəm. Çox maraqlı şərti var. Birinci burayla qutaraq. Görək burada hansı ev var indi əllərində. Çünki mən baxanda bəzi evləri var idi. İndi bilməm, həmin evlər qalıb yoxsa yox. Deməli, belə bir qayd verdilər içəri girəcək. Pul burada var. Orada da jacuzzi var, üstü puldur. Əslində mən pulun arasında yaşamağı xoşlamıram. Çünki çiminli səs içəri gəlir. İçəridə olmağı yaxşıdır. Sakitdir, əsas odur. Hə. Kodla da qapı, kodu göndərdilər telefonuma. Burası şərtləri də burada yazıb. Depozit $500 idi bunda. Komplekslərdə depozit ucuz imiş. Amma LA-də bahadır komplekslərdə depozit. Burada ucuzdur. Burada evlər bahadır deyən, desin depozit ona görə. Ucuz qoyurlar. Deməli, alçadır. Qırmızı alça özdə. Deməli, hələ ki, evi axtarmaqla məşğuluq. Tapa bilmirik. Biraz qarışdıq xəritədə. Amma bu ətrafı sizə görsədim. Sakitçiliyə söz ola bilməz. Hər şey yüksək səviyyədədir. Deməli, ev necədir? Ev bir mərtəbədə adam yaşayır. İkinci, üçüncü mərtəbə. İkinci, üçüncü mərtəbədir. Arxada belə parkingi var. Çaşdı mı? Kodu nə idi? Hə, 304 buradır. Kodu indi baxacaq. Ayaqqabılarımıza çıxarmışıq, çünki bu yəndən çox təmizdir, batırmaq istəmədik. Bu evin patologu falan bizim indiki evə oxşayır. Təkənlər falan xatırladır birinci obris evimizi. Bura daha genişdir. Yemək yeri. Kuxnası. Kuxnası da genişdir obrisindən. Hə, Musa? Bunun kuxnası da obrisindən genişdir. Paltaryan evin içində. Ayrıca bir dənə burada şkaf var. Qazla da öyrək, burada petka ilə də hər yer. Orada bir dənə şkafı var. Balkondan,
Kondisionerler falan çöhnədi, amma burada dediler kondisioner çox işlədmirlər. Hava həmişə sərin olur burada, çox vaxtı. Ona geç, onsun da rahat döyürəm. Balkona çıxırıq, Oversus Barney'dan balkona çıxış var. Buradan ayda düz zibirliğin şeyindədir, zibirlə qalası. Pəncərə açdığınız zibirliğin gələcək evə. Bir dənə o problem olacaq. Qonşuyla share balkonda, vay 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 vay. Biz bu experience'ları yaşamışıq. Musa, burada iki tane böyle bir problem var, mən sənə indi deyəcəm onu sonra. Bura bir dənə spalnədir. Şkafları çoxdur. Obur tərəfə çıxış var. Bura bir dənə hamam tuvaletdir. Qalxırıq ikinci mərtəbəyə, qalxırıq ikinci mərtəbəyə. Burada bir yani çok geçen böyle bir şey var. Bizim indiki evde de var bu. Bura koridordu ama işlemek için de yeri var. Bu da geçendi işlemek için yer. Burada ikinci hamam tuvaletdir. Burada master bedroom'du. Ama biraz balaca master bedroom'du. Freeway'in yanındadır ama o kadar çok ses gelmir. Ha, açanda biraz ses var. Yaxşıdır, püstü. Burası yaxşıdır. Bu elementary school'dur deyəsən, bu düz üzbəyiz, yol o tərəfində. Təəssüratlarım Musa? Mən dedim də sənə, bir dəfə gəlmişim. Hə, kozi idi, qəşəng idi, yaşamaq üçün süper yer idi. Amma bir dənə o qonşu balkon. Amma qonşunu da gördük də, belə səs küyələyən adam döyürdü. Qiymətdə $3,500. Məncə qiymətinə görə yaxşıdır. Ora, down payment 500-dür. Ben demedim, ben mesela demedim. Ha ne? Saus, Saus Wood, 3800. Ay yok, Saus Wood, burası Palo Alto'du, 10. 3800 idi. 3700 ne kadar idi? 3700 idi. Buradan toyuq yücağırır kardeş, sen. Yok ha. Gülme de, dizdirəm yoksa sen. Toyuq yücağırır, toyuq hini yücağırır yoksa yok. Gəlir, gəlmir, bir dənə yox, iynəmə heç yerə, gəlir yoxsa. Mən birinci dəfə də burada qırmızı alça ağacı görürəm. Görürsən, baxın. Musa bura açıqdır ki. Üçüncü daşdadır, day başqa nə istəyirsən? O tərəfdə kimsə, hə, Vegavoyda kimsə var, narahat eləməyək. Elə bil ki, qarajla ev, bir də əlavə yer, $3,600. İndi gedirik o burası yerə. Deməli, bu da bizim üçüncü yerimiz. Burada təzə remont olunmuş yerdir. Remont olub qutarıb. Musa nəyəsə yoxlayır. Təmizdir. Hə, bu önəmli şeydir. Yaxşı pis olmağı bu yanlardan bilinir. Baxımlıdır yoxsa yox. Deməli, burada playground yeridir. Uşaqlar üçün oynamağa yer. Geçen sene geldi yerdi de. Ha? Nasıl ki bu var. En azından cevap isteseler oynayabilirler burada. İşte böyle bu apartment müsbət rəy bağışladı. Şimdi menajeri gözlürük. 20 dakika menajer gelmelidir. Kapı kodlandı. Emergency açardı verirler. Girən kimi balaca koridor, burada storage var, ama böyük storage deyil, balacadır. Kuxnası buradır, kuxnası da gördüyümüz kimi, Aytana deyirəm ki, yani gördüyümüz kimi səliqəlidir, yer çoxdur, şkafları çoxdur, hamısı təmizdir, tərtəmiz, qəşən. Buradan pəncərə var, düzdür, o tərəfə baxır, ama yenə də var. Aşağıda hamısında böyle spot ışıqlar var, qazlandır. Bu qazlandı. Xaladeyik bizim hələ indiki xaladeyik kimidir. Yuxarıda da yenə də şkaf var, amma hər şey təmiz səliqəlidir. Burada dining area-dır, yemək yeridir. Burada düz pəncərənin ağzındadır. Qonaq otağı çox böyükdür. Həddindən artıq böyükdür. Burada da ki, balkonu var. Ondan sonra paltar yanı buradadır. Burada yine de yerler var. Bir tane hamam tuvalet buradadır. Burada yine şkaflar falan hamısı var. Yine de sərgəlidir, her şey təzədir.
güzgü ışıqlandı. Bu yanlar da hamısı təzədir. Bu uşaqların yataq otağı, qəşəng işıqlı pəncərəsi var. Bu uşaqların şkafıdır. Yəni, balaca deyil. Əməlli başlı yer var burada. Bura spanidir. Şkafı əməlli başlı genişdir. Pəncərəsi var, qəşəngdir. Stolumu burada qoya bilərəm. Kənara da qoya bilərəm. Yəni, hər cürə yer var. Burada ikinci master bedroom, home tuvaletidir. İki dənə yerdir. İşığı yenə bunun da var. Shower da var. Kontrol edirsən buradan. So, bu qədər. Bunun qiyməti 3900. Belə. İkincidir. Bu küncdədir. Təmiz cornerdir. İndi görsəcəyim elə küncdədir. Burası elə biraz daha genişdir. Bu yanda hər şey eynidir. Sadəcə buradan çıxış. Qabağında bir ev var. Sağ da belədir. İndi çöldən də bunu çəkəcəm. Burdan sadəcə binada yaşayanlar gedib gəlir. Bu belə. Bura qonaq otağı həminki kimi böyükdür. Keçir obus tərəflərə görsədəcəyim bir şeylər var. Hamam tualet eynidir. Eynidir. Uşaqların otağı. Eynidir, amma burdan çölə baxış var. Bir də aşağıda kondisionerlər işləyəndə burdan səs gələcək, yəqin ki. Qarajlar buradadır. Zibilli oradadır. Kimsə zibil atanda eləyəndə damba durum o da yəqin. Bir şey olacaq. Burdan yenəndə burada giriş. Görünüşü də buradır belə. Qərar vermə biraz çətin olacaq, amma bura elə 11-sindən bir az böyük görsənir. Buranlar da hamısı senin da işıq yandırmıram burada. Burada belə. Bura 4100 dollardır. Orada 4135 dollardır belə. Zalı çox böyükdür. Zal qəşəndir. Uqlavoyu qoydum bura, televizoru qoydum bura. Stol stulu qəşəng qoydum bura. Orada da qəşəng qoya bilərsən, burada da qoya bilərsən. Yəni fərqi yoxdur. Çox genişdir. Yəni gördüyümüzün içərisində ən geniş hələ budur. Slide door orada hamısı təzədir. 3 ilin içində remont olunub qutarıb. Axırıncı remont deyil, keçən illərə qutardı. Bu da kuxnası. Çöldəndir bu da belə. This is the clubhouse. Mm-hmm. So this is open every day from 8 to 10. 8 to 10. Yeah. Okay. There's a full kitchen, so there's a fridge there, microwave stove. This is a fully working television. Okay. Nice. There's also Wi-Fi in here as well. Can we do the birthday party or some like pool party? Yeah, you can do parties in here. You can reserve it. It's a free or? Yeah, it's free. Okay. You can reserve it in advance. You just have to do it in advance on our website, but or on our portal, online portal. Okay. You can reserve it for a 5-hour increment. Nice. This door also slides open, so if you want to kind of have like a pool party and then kind of have the food in here or something, you could do that. Nice. Can we see the gym? The gym, yeah, sure. Yeah. I love the high ceiling. Yeah. Ceiling is nice. So yeah, 24-hour fitness center, got complimentary towels, weights, machines, water. It's nice. It's nice, cozy, good. Yeah, this clubhouse was just renovated about a year ago. Yeah. A year and a half maybe. That's a controller, the lights. Yeah, so that controls the lights, the temperature. The music. Connect device, and you can connect device and listen to music. I think so. I've never seen anybody do it, but I want to see you can. Okay, they see the connect device and the Bluetooth. Yeah, yeah, I think you can. Deməli, Aytan'da iki tane variant var idi. O iki variantdan yəqin birini seçəcək və sonunda hansını qərar verəcək. Onun üçün yəqin köçəndən sonra baxarsınız, köçmə prosesi falan da hamısını çəkərəm. Burada nə öyrənmiş oldu deməli uşaqlar? Kompleks evlərdə, böyük binalarda down payment az olur. Onu bildik və
bəzi yerlərdə çox olur, bəzi yerlərdə az olur down payment. Məsələn, bəzi yerlər mənə 1000 dedilər, bəzi yerlər 700 deyirdi, bəzi yerlər 500 deyirdi. Uşaqlar gəldilər, mən videonun sonuna, videonun sonluğundan sonra davam edirəm. Deməli dostlar, evi götürdük. Başvurdu. Deməli başvuranda bizə nə lazım oldu? Buradakı sürücülük vəsiqəsi, gəliri təsdiq edən sənəd, bank hesabı, yəni bank hesabı göstərmək lazımdır, gəliri təsdiq edən sənəd və sığorta, evi sığorta eləmək lazım idi. Bunları istədilər, tax return, verici kağızı onu da verdi. Təzə gələnlərə nə şərtlər var onu bilmirəm, amma onu soruşa bilərəm. Orası videoda deyərəm ki, yəni təzə gələnlər üçün hansı şərtlər var, depozit eyni qalır, yoxsa yox, onlardan nə istənir, onu da mən soruşa bilərəm. Çünki təzə gələnlərdə adətən iş yeri olmur, yəni ya depoziti çox istəyirlər, ya da ki, bank hesabında müəyyən 2 ay yarımın heç olmasa pulun görsətməlisən belənsinə. Orada haradasa eləyir 16 min dollar falan, yəni belə 12 min dollar, baxır hansı ev götürürsünüz. Bizim ev depozit 500 dollar oldu, buna çox sevindim. Niyə 500 dollar oldu? Onca ki, belə böyük komplekslərdə depozit adətən aşağı ola bilir. LA-də adətən aşağı olmur. Məsələn, bizim çıxdığımız ev, bina evi, 3 il bundan qabaq elə danışım, indi məmləkəyədim. 700 dollar idi, 800 dollar idi. Qalxdı səfərimizdə 1400 dollara, ya 1600 dollara, belə depoziti qalxdı. Məsələn, baxanda adı binatda ona 1600 depozit də düşmür. Amma bina evlə, həyət evlərində onda ücret depozit bir ay, əvvələ bir ay sonrasını verirsən, elə bil ki, depozit, bizim 4000-cə 4000-ə depozit istəyirdi, aşağı alınmır orada. Onca biz o evlərə baxmadıq, depozitdə olan evləri baxışım, spisoktan çıxartdıq. Depozitdə az olan evlərə baxdıq. O da ki, 800-700 min arası idi belə komplekslərdə. Onca biz fokuslandıq ora. Yapsam. Baxım. Üzüm yox, nəfəs al, nəfəs al. Burnundan nəfəs al. Boynum fırladıb, tez. İndi boynumu əzmişəm, tərəf edəmək istəmirəm, qorxuram. Qorxunun əqtidir. Mələk. Nəfəs al, baxırlar, baxamı səhəb, canlı açmışam. Bunun sonu. Mələk boynun əzib, indi elə bilir ki, boynun tərəf etsə nəsə olacaq? Ha, ben neden korkusam? Niye getirmişim? Ne yaparsan edin? Hükümün doktor bakmalı da. Yes. Yoksa just like Türkmen'e kalırım. Maskeyle. No, skeyle. Cast olsa just her time eder. Cast istiyorsan koysun böyle boynuna. Ben de koymayacağım. Burada xəstəxananın axranası var. Yaxşı kişiydi. Bunu gördü, kişi pitar oldu. Getdi bunun için. Belə şey yaradı, belə bunu cəhddi, bunun için ki, biraz nastroyansı üzəlsin. Şimdi sən şey elədi, gözü dolmuşdu. Onu atıb tərlədim mələk. Nənə burada olsan neyin yerdi? Qorxardı, hə? Sən nə sən bilsin? Gəlmiş gün həkim yoxlayacaq mələk xanımı. İndi Ömür cinsi otaqda oturub, deyindi özümü yaxşı hiss edirəm və evə gedmək istəyirəm. Amma biz də işte doktoru gözləyirik ki, tam yoxlasın, getsin. Amma yenə də deyir ki, azmaz. Malak Ismailzadeh. Got it almost right. Almost. Matthew Karimi. Yeah.
çok emotional oldum. Hi. Melek, ay Melek, o kız niye ağlıyor? Git, git, hug ile de, ne kadar eylemez. Hug demişti. Bye, bye bye. Birinci defa uşağı sınıfı yatırıyor. Ve ayın oyuncusu da Ayten Hanım'ın günü de. Ayten Hanım'ın terbiye de. Ayın 17'si de kötürüyor. Biraz terem terasi vaxtlarda Ayten Hanım'ın böyle oturup acın qeyd edilmiyoruz. Ama cəzürüyor. Cəzürüyor, shopping edilir. Özü için ayın başı alır falan filan böyle. Aha, sonra food getirdiniz, sonra dələlərə yemək verməkdə, scrolllara yemək verməyə gedəcəyik. Əvvəlin çəkməmişəm, yorğun, özümüz də o qədər yorğunuq, inansız neçə gündə yer yığış eləyirik, sonra da çəkilir. Sample verdi. Sample verdi? Yes, good. Uşaq hansı coffee shop'a gedir, sample istəyir ki, orada içəcəklərin dadına baxsın. Bilmirəm bu xasiyyət ona kimdən keçib, amma məndən keçmədiyi bəllidir. Mən belə şey çox eləməmişəm. Bunlar çox qəribə böyüyürləri. Gedir deyir, almaq istəmir, deyir sample var özdür. Burada bəzi yerə də belə sample cəldir, eyni şeyin balaca bərək şeylər. Starbucks-da zaten su içmək istəyəndə, nəsələ oradakı içirələrdən istəyəndə. Gedir deyir sample var özdür, varları çox götürür. Sevinir içəyədə. O buydu ne kız ha? Hay. Aldım freni. Ne de o Melek? Marshmallow mocha. Kofe, kafein zaten yoktu. Hot chocolate. Hot chocolate. Hot biraz ihtiyatlı ol da yandırarsınız. Ne de? Kahveci bakışı. Kahveci bakışı. Melek, hiccup soğanda ne inemek lazımdı? Bak. 1 Cold water. Soyuq su 2 Breathe out of that bag. Aha. Bir dənə kağızın içində nəfəs alıb verməlisən, hə? Yes. Ya da ki, hansısa bir salafan içsən. 3 Distract. Distract eləməlisən, fikrini dağıtmalısın. Bizdə ancaq qorxutmaqdır, okey. Good job, Mary. Harada öyrənmişsən bunları? Atan ugly booker. Atanın aldığı buku. O buku atı sana niye almıştı? Çünkü 50 ştatı bilmedi. 50 tane ştatı bilmedi. Onun əvəzinə indi ensiklopediya öyrənir. Onun için bir tane test var idi de. Bəsdi de. No de. Bu günleri... bu günleri... Xalçı təmizləyirəm. Rent götürmüşəm 40 dollara. Evdəki xalçıları təmizləyib ora aparırıq. Əslində 3 xalçamız var. Bu xalça bir dənə çöldə atmışıq. 1 il bundan qabaq yuyulacaqdı, hələ də qalıb. Sonra bunu bütün hər şeyi indi dedikləri kimi elədim, başladım onu təmizləməyə. Buradan da çox aydın bilinir. Ay da xalça rəngində. Təmiz oldu səfərimiz. Burada nəsə qalıb. Okey, onu əlinə gəlirəm indi. Hər şey yığacaq bura. Kravat burada da savcı gəlib götürəcəklər. Savcı monitora falan yığışdıracaq. Maşını rüç saxlayacağım çöldə. 1-2 günlük. Bizim gözəl 3 illik evimiz. Hayda. 7 ildə Amerikadayım. Ən sevdiyim hələ ki evlərdən biri. Daha doğrusu ən sevdiyim ev hələ ki budur. Yəni biridim yeydə. Düzdür, buranın abu havası isti olur həmişə, buranın havası başqa şey, elərin tərəflərinə baxmayaraq. Ay, buranın bir də minus tərəfi oydu ki, hava isti keçirdi burada. Misal üçün, Santa Monica'da ya indi LA'də hava taxı 30 dərəcə isti olurdusa, burada 35-40 dərəcə olurdu. Buranın bir də Tarzana'nın, Encino'nun, Sherman Oaks'un bir də minus tərəfi oydu. İsti olur, işte. Qalan belə minus tərəfi yoxdur. Buradan aşağı Van Nuys falan başlayır, oyalar yaxşı yerdir, örməsələr görmürəm. Əgər gəlirsinizsə oyanlara, Van Nuys-dir, Vinetka'da falandır. Bunlar hamısı, crime biraz çox olur orada. Biraz yaxşı yerləri sayılmır.
Burada 3 yıl ərzində biz bir dəfə yəni pis bir şey eşitmədi, bir hadisə eşitmədi. Qonşularımız da sakitdilər, yaxşıdılar. Hamı üstə mehriban idi. Hamı ilə yaxşıdır aramız. Saf, biz olarsın darıxacı. Dediklərinə görə ola da bizsin darıxacı. Axırıncı anları çəkirəm. Uşaqların kravatını satdıq. 200 dollara satdıq, çox ucuq satdıq ancaq. Təmizlədi, elədi bir anları. Kravatı qoyduq aşağıda. 400 almışdıq, 200 satdıq. Balaca, ay balaca. Aytan xanım kravatı satdı 200 dollara. Pulumu görüm, səhər sən sırf deyirəmsən Aytan xanım. Pulumu görüm Aytan xanım. Nə qışın çorablarınız var sizin? Aytan xanım mükəmməl dizayn stili ilə səhərin açır. Heç sədə, güc yoxdur heç sənəməyə. Axırıncı 2 gündür, hə Aytan xanım? Axırıncı 2 gündür. Bizim mənim doğrudan gücüm yoxdur bu günləri nə səyləyim. Hə. Heç bir şey. Zaftır gəl. Aytan xanım, bu nədir? Bu nədir? Sən 100 manatsan. Aytan xanım, mənim hər aldığım hər şey satırsa da pulun dalından keçir. Mənə gətir 100 dollar zad verir. Ayıb olsun sənə. Video çəkib sən qazanmışsın bunu. Videonu çəkib mən qazanmışam. Onun əziyyəti bəs hesab olunmur. Maşın da yaxşı işləyir deyə. Qəşən təmizlədi hamısı. Çox şey yox. Kameramda işin yoxdur səncə. 500 manat gəlir ördü. Çözmə prosesi davam edir. Maşını qaytardım. Deməli, xalça təmizləyən maşını qaytardı. Əlavə yenə karapkaya lazım oldu. 230 dollar xərcləmişdim karapkalara və bəzi başqa şeylərə. Bu da əlavə oldu. Sonra hamısını toplayıb, sizə deyəcəm ki, köçməyə nə qədər pulum çıxdı. Əlavə olaraq da 24 dollar pulara çıxdı. Təqsinə bilə 27 dollar. Mən haradasa karapkaları mən vermişəm orta rəqəmdən 250 dollar. Rənc, karapka falan filanlar hamısını deyəcəm. Aydan xanım, bir də möcüzənin gücünü görsən. Bu belə paketlərdir uşaqlar. İndi baxın, görün. Nə də bir şey çıxacaq burada. Okay. Var işinə mələklə Aytan, baxın. Pozitiv bir görsün, mənə əhv verir. Okay, mələk, mələk. Bunun qapağı var, belə açsa. Məriyəm də. Bir dənə öz hayində olan budur. Gözlüyüm, mən danışım, bu da danışsın. Oldu belə bir şey. Benim başım açıyor. Divanı belə yaptık. Bu da bizim divanın üstü. O şey değil, marshmallow. Marshmallow. Deməli, köçməyimizə 2 gün qalmış. Mələk, uşaqlar, naflar, kino teatrı. Mızıldayırdı, köçürür. Hə? Anybody icy? No icy. Good. Jennifer 20 sənədə icy. Biz də bunlara gətirmişik kinoya indi. Öncə yorğunuq, heç nə mənim, nə Aytanın halı yoxdur. Amma indi uşaqdırlar da. İstədilər, biz elədi. Belə. Bəli, kinodan çıxmışıq, bunlara TikTok edirlər. Bizim işimizə, gizimizə baxın. Ay, yerə. Sonra da güclü TikTok seçirlər. 3 nəfər özləri baxırlar. Axırıncı bir gün. Köçürür uşaqlar. Axırıncı bir gün qalıb.
Her şey demiyorlar çatalda yığılıp. Bunlar yine de bunlar herhalde kalıp bazı şeyler yığıştırmak lazımdı. Kıtar mı? O kadar yorulmuşum, Mor yorulur. Mor yorulur. Sen yavaş yavaş hazır. Plaçenler hala el yapmamışım. Plaçenler gel 100% edeyim. Good morning. Seher seherine durmuşuz. Aftercare diyoruz. Like the last time I said. Yeah. Aklıdı günümüzde. No happy. Abi bu evden çim çatma istedi. Cülçim eviydi. Ama bazı şeyler değişmez lazım. Oh, elbette Lola geldi. Lola sen de aynı de. Yok. Pet. Değirdin Lola benim. Kardeşim. Lola benim kardeşimdi. Ben Omer'e perdim. Hey, Lola besti. This is a burger, feel even more hot. Bu onu bilmiyordu hatırlıyorsun. Spicy. Hot feel even more spicy. Lola otağını temizliyorum. Dümen bir tane galonla buraya kadar ilerlemişim böyle. Bu taraflar galon. Sifariş de götürüyor. Halta temizleme, depro video halta temizleme servisi. Hizmetinizde. Seher saat 7'di. Bugünler hava nefes tutulup. Yağış demişti. Ümit edelim yağış yağmıyordu bir çıkan için. Zeyn vurmuşlar, geldiler indi. Söcəsində yavaşır, başlasını yükləməyə. Ümid edirəm, tez qıtırarlar, biz çıxarıq yola. Sabahınız xeyir. Axşam yata bilmirsiniz, səhərə dura bilmirsiniz. Saat gör neçədir, camal aşağını köçürdü qıtarıb. Move time-dir bu gün. Yes, move time-dir bu gün. Hə? Yes, over. Deməli uşaqlar, evi boşaltdı. Bu bizim evimiz. Hər şey əlaydı bu evdə. Super ev idi. Mələk xanım? Yes. Nə desən canım canım? Good. Yuxarında çəkim, görməyənlər, bilməyənlər, bu evi tanımayanlar. O belə qalıb orada. Evi Amerika'da boş verirler uşaqlar, size onu deyim. Boş ev gelir, siz onu doldurursunuz. Ve yaşıyorsunuz. Hündür patalıkları vardı bu evin, geçenciydi. 3 tane hamam tuvaleti var idi. Yaxşı eviydi. Yaxşı günlərimiz oldu burada. Maraqlı vaxt keçirtdi bizi bu evdə 3 il. Hə, Mələk? Yaxşı eviydi? Ya. Madəmi götürdün? Yox, sən götürdün? Madəmi götürdün. Hə, götürdüm ama nəyisi başqa şeyin içində qoydum. Ama bilmirəm hara qoydum. Okay. Close? Yeah, you can close it. Saat yarımdan sonra çatdıq. Az qalıb şey. Moving truck-ı uje çatıb. Geçə truck məndən tez gəldi. Amma onlar bizdən yarım saatdə tez çıxmışdılar. Biz arasa 1 saatdan çox hələ yolda hələ dayanmışıq, 3 dəfə dayanmışıq. İndi də çatırıq. Hamı yorğundur, amma gücümüz hələ var. Dostlar, gəldi, çıxdı təzə evimizə. İndi hər şeyi yerləşdirək, boşaldıq, təmizləyək. Ondan sonra bir dənə sizə əlavə video çəkəcəm. Nə qədər pul xərclədim, köçmə prosesi necə oldu. Buradan Anara öz dərin təşəkkürümü bildirmək istəyirəm. Oradan Moviq-dən bizə kömək elədi. Anara Dadaşovun burada
moving kampanyası var. Deməli ondan xahiş etmişdim 2 nəfər versin mənə. Veşlərimizi yükləyim maşına, özüm sürüm gəlim. Sonra hesabladım, gördüm hardasa belə 1500-1600 mənim hesabımdan hələ pul çıxacaq, mən özüm gətirsəm. Anarla danışdıq elədi, yaxşı bir dənə qiymət təklif elədi mənə. Hələ sağ olsun hələ bütün moving işimi onlar elədilər. Və mən də uşaqlarla birbaşa gəldim. Yoxsa necə olacaqdı? Mən uşaqları gətirib qoyacaqdım bura. Bir gündən sonra oteldə qoymalıydım özdə. Bir gündən sonra qayıdacaqdım LA samolyotla. Oradan maşını rent eləməliydim. Gəlib burada boşaltdırmalıydım. Adam tapmalıydım. Ondan sonra da maşını aparıb təzədən qaytarmalıydım. Nəsə uzun dərə işiydi. Sağ olsun onlar həll elədi o məsələni. Burada da sağ olsun Musa bizi evində qonaq elədi. Musa da Lənkəranlıdır, ana da Masalıdandır. Hər kəsə sağ olsunlar. Pərvizə burdan çox sağ ol deyirəm. Qoyan da deyir də, Pərvizə yaxın uşaqdan ona çox sağ ol deyirəm. Ondan sonra Seymura, Ruslana, onlar da öz köməklərini elədilər, onlar da çox sağ ol deyirəm. Sağ olsunlar, hər kəs yəni əlindən gələn kömək elədi ki, mən bura rahat köçüm. Doğrudan, yəni burada dediyim ki, Azərbaycanlı tanışlarım çox idi. Sağ olsunlar, o tanışlar da hərəsə bir kömək elədilər və bura köçməyimiz də çox rahat oldu. Ümid edirəm, bundan sonra da hər şey yaxşı olacaq. Elə dostlar, sağ olun, növbəti videolarda görüşənə qədər.